Regionun taleyini dəyişən bir hadisə. 6 günlük müharibə. 5 iyun 1967-ci ildə başlayan müharibə nəticələri bu günümüzə qədər davam edən bir dönüş nöqtəsi oldu. Bu müharibədə İsrail ərəblər qarşısında qəti zəfər qazanaraq Misir, Suriya və İordaniya hesabına ərazilərini təqribən 4 dəfəyə yaxın genişləndirdi. Yüz minlərlə Fələstinli öz torpaqlarından köç etmək məcburiyyətində qaldı. Misir hakimi Cemal Abdülnasir ilə başlayan pan-ərəbizm, yəni ərəb milliyyətçiliyi anlayışı çökdü. Fələstin məsələsinin bu anlayışla həll oluna bilməyəcəyi ortaya çıxdı və Fələstinlilər həll üçün yeni yollar axtarmağa başladılar. Əziz maarifçilər, bu video daha öncə paylaşdığımız İsrail-Fələstin müharibəsinin tarixi videomuzda qısa bəhs etdiyimiz 6 günlük müharibə haqqında istəklər üzərinə çəkilmişdir. İzləməyən varsa bu müharibədən öncəsi və sonrası yaşanan hadisələrdən bəhs etdiyimiz geniş videomuzu yuxarıda i işarəsinə və yaxud da videonun açıqlama qismində link şəklində yerləşdirəcəm. Baxmağınız və maariflənməyiniz məsləhətdir. Hazırsınızsa, İsrailin 6 günə bölgənin hakiminə çevrildiyi müharibə başlasın. İsrail Birləşmiş Ştatlarla isti münasibətlərə malik idi. Hərçənd o vaxtlar hələ Amerikadan ən böyük hərbi yardım alan dövlət deyildi. 1960-cı illərdə İsrail həm də Fransadan təyyarələr, Britaniyadan tanklar almışdı. 1948-ci ildən sonra İsrail özünün kövrək strateji mövqeyini möhkəmləndirmək üçün dayanmadan çalışırdı. O, həm də bu müddətdə 1 milyon Yəhudi mühaciri qəbul edə bilmişdi. İsrail çevik, hərəki və öldürücü zərbə vuran ordu quruculuğu ilə məşğuldur. Ölkə 1967-ci ilədək artıq özü nüvə istehsalı yaradacaq səviyyəyə çatmışdı. Təbii ki, olunan dəstəklər nəticəsində. 1967-ci ildə başlayan bu müharibə daha öncəki İsrail-Ərəb müharibələrindən fərqli inkişaf etdi. 1948-ci il müharibəsi Fələstin torpaqlarında öz müstəqilliyini elan edən İsrailə qarşı verilən ilk reaksiya idi. Bu müharibədə ərəblər İsrail qarşısında böyük məğlubiyyətə uğradılar. 56-cı ildə baş verən müharibə isə İngiltərə, Fransa və İsrailin Misirə hücumları əsasında başlamışdı. Videomuzun mövzusu da olan 1967-ci il müharibəsi isə bölgədə güclənməkdə olan pan-ərəbizm ideologiyasının nəticəsi olaraq ortaya çıxdı. Misir prezidenti Nasir 1948 və 1956-cı il müharibələrində aldığı məğlubiyyətin qisasını almaq istəyir və əldə etdiyi prestijlə bölgədə Misirin üstünlüyünü gücləndirəcəkdi. Müharibənin digər bir səbəbi isə Misir və Suriyanın özünü müharibəyə hazır hiss etməsi idi. 1956-cı ildən bəri Misir və Suriya SSR-dən aldığı silahlarla ordusunu gücləndirmişdi. Bu tarixlərdə ABŞ isə Vyetnam bataqlığında batmışdı. Dolayısıyla İsrailin arxasında durmayacağı düşüncəsi ərəb ölkələrini cəsarətləndirirdi. Təqvim 1966-cı il avqustun 16-sını göstərəndə İsraildə fərqli bir hadisə yaşandı. İraq ordusunun pilotu Sovet istehsalı olan MiG-21 təyyarəsi ilə İsrailə eniş etdi. Bu hadisə o qədər əhəmiyyətli idi ki, Misirlə mümkün müharibədə bütün tarazlıqları poza bilərdi. Çünki Sovet İttifaqı Misir və Suriya qoşunlarını bu son model təyyarələrlə təmin etməklə hava qüvvələrini xeyli gücləndirmişdi. İsrail dərhal pilotla əlaqə saxlayıb və təyyarəni cüzi bir məbləğə, 1 milyon dollara alır. İndi o düşmənin ən gizli sirrini hələ müharibəyə girməmişdən əvvəl bilirdi. Sonradan da göründüyü kimi İsrail 1 milyona təkcə o təyyarəni deyil, ərəblərə qarşı qələbəni də satın almışdı. 6 günlük müharibənin başlamasına gedən prosesdə 1966-cı ilin fevralında Suriyada Baas partiyasının sol qanadı bir zərbə ilə iqtidarı ələ keçirir. Bu iqtidar dəyişikliyi nəticəsində Suriya və İsrail sərhədlərində toqquşmalar başlayır. Baasçılar prezident Nasiri İsrailə qarşı yumuşaq davranmaqda və BMT-nin qanadları altına sığınmaqla günahlandırır. 1966-cı ilin oktyabrından etibarən Suriya torpaqlarından hərəkət edən Əl-Fetih İsrail torpaqlarına hücumlara başladı. İsrail bu hücumlara BMT-nin Təhlükəsizlik Şurasına şikayət etdi. Ancaq Suriya əleyhinə qərar çıxarda bilmədilər. Bunun səbəbi SSR-nin hər qərarı veto etməsi idi. Suriya torpaqlarından gələn hücumlara qarşılıq olaraq İsrail misli ilə cavab vermək qərarı aldı. Bu vəziyyət Suriya-İsrail və İsrail-İordaniya sərhədlərində vəziyyətin günü-gündən gərginləşməsinə səbəb oldu. 7 may 1967-ci ildə İsrail təyyarələri Şam üzərində uçdu və 6 Suriya təyyarəsini vurdu. May ayından etibarən Suriya tərəfindən İsrailə hücumlar artmağa başladı. Misir silahlı qüvvələri də həyatan vəziyyətinə keçirildi. 14 maydan etibarən Misir qüvvələri 1956-cı ildən bəri Birləşmiş Millətlər Sülh Gücünün idarəsi altında olan Sinaya girməyə başladı. Misir bu hərəkəti ilə müharibə hazırlığı etdiyini göstərirdi. Müharibənin başlayacaq hadisə isə 22 mayda reallaşdı. Nasir 22 mayda Tiran boğazını İsrail gəmilərinə, 24 mayda isə bütün dəniz yollarını bağladı. Müharibəyə doğru sürətlə yol alınarkən ABŞ və SSR hərəkətə keçərək müharibəni önləməyə çalışdı. Ancaq bu səylər bir nəticə vermədi. Nasir 26 mayda belə demişdi:
Əgər müharibə baş verəcəksə, hədəfimiz İsraili yox etmək olacaq. Bu müharibəni qazanacağımıza inanırıq və indi İsrail ilə müharibə üçün hazırıq. Bu dəfə 1956-cı ildəki kimi olmayacaq. O zaman İsrail ilə deyil, İngiltərə və Fransa ilə müharibə aparmışdıq. 30 mayda Misir ilə Yordaniya arasında bir müdafiə müqaviləsi imzalandı. Bu müqaviləyə iyunun 4-ü İraq da qoşuldu. Misir dövlət başçısı Nasir 1956-cı il xəyanətinin qisasını almağı şiddətlə arzulayırıq. Bu müharibə bütün dünyaya ərəblərin də, İsrailin də kim olduğunu göstərəcək, deyirdi. Və həqiqətən də belə oldu. Erkən hərəkətə keçmək və düşmənlərini sürprizlə yaxalamaq istəyən İsrail 5 iyun 1967-ci ildə pilotlarına Misir hərbi hava qüvvələrini məhv etməyi əmr etdi. İlk hücum səhər tezdən 07:30-dan etibarən İsraildən gəldi. İsrail təyyarələri Misir radarlarına tutulmamaq üçün Aralıq dənizi üzərindən çox alçaqdan uçaraq Misirin qərb sərhədlərinə çatdılar. Onlar Misirin 11 hava bazasını bombaladılar. Pilotları tərəfindən havaya qalxmağı bacaran bir neçə təyyarə isə hava döyüşləri zamanı məhv edildi. Məhv edilmiş təyyarələrin sayı 320 idi. Həmin vaxt Misirin quru qoşunlarının əsas hissəsi Yəməndə daxili qarşılıqlığa müdaxilə edirdi. Onsuz da quru gücünə görə əlverişsiz vəziyyətdə olan Misir qoşunları hava qüvvələrinin 80%-nin məhv edildiyi üçün bundan sonra müharibədə iştirak edə bilmədi. Meydanda baş verən bütün faciələrə baxmayaraq, radiolar Misir qüvvələrinin İsraili necə məğlub etdiyini, bununla da xalqı necə təşvişə saldığını davamlı olaraq bildirirdi. Bu cür nəşrlər insanlara cəsarət aşılamaqla yanaşı, Misirin və onun müttəfiq dövlətlərinin, Suriya və Yordaniyanın müharibə siyasətinə də həlledici təsir göstərmişdi. Bu hadisə dezinformasiyanın necə böyük mənfi nəticələr verə biləcəyinin ən bariz nümunəsidir. Misir cəbhəsindən müsbət irəliləyiş xəbəri alan Suriya iyunun 5-i günortadan sonra müharibəyə girdi. Ancaq o da Misirlə eyni aqibəti yaşadı. İsrail hava qüvvələri Suriya təyyarələrini hələ havaya qalxmamışdan əvvəl yerdə məhv etdi. Səhər tezdən edilən bu sürpriz hücum nəticəsində Misirin ardınca 52 Suriya təyyarəsi, 20 Yordaniya təyyarəsi və bir çox da İraq təyyarəsi hələ yerdəykən təxrib edildi. İsrail bu ani basqınla ərəb ölkələrinin bütün hava qüvvələrini az qala yox etmiş oldu. Növbəti gün İsrail ordusu Qəzzanı mühasirəyə aldı və sonra da Yordaniya cəbhəsindən Qəzzaya girdi. ABŞ ilə SSR-nin uzun sürən baş-başa görüşməsinin ardından BMT Təhlükəsizlik Şurası təcili atəşkəs istəyən bir qərar layihəsini yeşilliklə qəbul etdi. Havadan əldə etdiyi üstünlüyü tam dəyərləndirən İsrail ordusu Süveyş kanalının şərq sahilini və Sinay yarımadasını işğal etdi. İsrail donanması Şarm el-Şeyxi mühasirəyə aldı və Aqaba körfəzini açdı. Yordan çayının qərb sahillərini və şərqi Qüdsü itirən Yordaniya atəşkəsi qəbul etdi. Bundan sonra İsrail qoşunlarını Suriya sərhədinə fokusladı. İsrail-Suriya sərhədində top atəşləri yaşandı. Növbəti gün İsrail ordusu Qolan təpələrinə girdi. Misir prezidenti Nasir gələn təzyiqlər üzərinə istefa etdi. Amma xalqın tələbi ilə qərarından imtina etdi. Şama 40 km uzaqdakı Əl-Kuneytanın düşməsi üzərinə Suriyada atəşkəs qəbul etdi və qarşıdurmalara son verdi. Müharibənin ən əhəmiyyətli nəticələrindən biri Qüdsün işğal edilməsi oldu. Qüds heç bir dövlət tərəfindən qəbul edilməsə də İsrailin paytaxtı elan edildi. Digər bir nəticə isə pan-ərəbizmin çökməsi oldu. Bu müharibədən sonra ərəb siyasəti tamamilə dəyişdi. Artıq İsraili məhv edə bilməyəcəyini anlayan ərəb dövlətləri ərəb milliyyətçiliyini tərk etdi. Cəmsi 6 gün davam edən, ərəbcə ərazi itkisi mənası verən Nəqbə kimi tanınan müharibə tam biabırçılıqla başa çatdı. Misir 12.000 itki və hava qüvvələrinin 80%-ni, Suriya isə 25.000 insan itirdi. Bundan əlavə İsrail Misirdən Qəza zolağını və Sinay yarımadasını, Suriyadan Qolan təpələrini, Yordaniyadan isə Şərqi Qüdsü və Yordan çayının qərb sahillərini alaraq ərazisini 3,5 dəfə genişləndirə bildi. Hər bir ölkə İsrail tərəfindən işğal olunan ərazilərinin geri qaytarılması üçün səy içərisinə girdi. İsrail bu müharibədən sonra bölgənin müzakirəsiz tək gücünə çevrildi. Fələstin məsələsinin pan-ərəbizm yolu ilə həll edilməsi məsələsi çökdü və Fələstinlilər öz problemlərini özləri həll etmək üçün hərəkətə keçdilər. Bu məsələdə Əl-Fetih və Yasir Ərəfat önə çıxmağa başladı. Müharibə nəticəsində 250 mindən çox Fələstinli, 100 mindən çox Suriyalı qaçqın vəziyyətinə düşdü. Belə maarifçilər, bir videonun daha sonuna gəldik. Unutmayın ki, siyasəti dövlətlər aparır, millətlər yox.
Əgər bir milləti müdafiə edirsinizsə, onun yaşadığı dövlətin həyata keçirdiyi siyasətini də müdafiə etmək məcburiyyətində deyilsiniz. İnşallah ki, videomuz ürəyinizcə olmuşdur və yeni nələrsə öyrənə bilmisiniz. Videonu bəyənib dostlarınızla bölüşməyi, kanala hələ də abunə deyilsinizsə, abunə olmağı unutmayın. Çünki 100 min olmağımıza cəmsi 2000 abunə qalıb. Bir sonraki videonun çəkilməsində pay sahibi olmaq istəyirsinizsə, kanalımıza kofe.aldan çox cüzi iyanələr etməklə yardım edə bilərsiniz. Sizinlə mən Arif Qərib idim. Bir sonraki videoda görüşmək ümidilə. Allah'a əmanət olun.